Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Azərbaycan Prezidenti İlham Əliyev Rusiyalı həmkarı Vladimir Putinlə görüşəcək. Bu barədə Rusiya 1 telekanalında yayımlanan Moskva-Kreml-Putin verilişində bildirilib. Vurğulanıb ki, görüşün gələn həftə baş tutması gözlənir. Xarici liderlərin mühüm səfərləri gələn həftədə davam edəcək. Azərbaycan Prezidentinin Rusiya rəsmi səfəri, həmçinin Pakistanın baş nazirinin də Kremlə gələcəyi gözlənir deyə proqramda qeyd olunub. Ağdamda faciə baş verib, xəbər indi gəldi. Azərforum Yeni Çağa istinadən xəbər verir ki, hadisə Ağdam rayonunun Quzanlı qəsəbəsində qeyd alınıb. Belə ki, qəsəbə sakini Kamalı Sücayət Valiq qızı yaşadığı evin həyətindəki yartımcı tikilidə özünü asıb. Məlumata görə 26 yaşlı qadının toyu cəmi 6 ay əvvəl olunmuş. Faktla bağlı Ağdam rayon prokurorluğunda cinayət işi açılıb. Sosial şəbəkələrdə Rusiya ilə Gürcüstan sərhədində sıraya düzülən yük maşınlarının video görüntüləri yayılıb. Yayılan videoda iddia edilir ki, Rusiya Gürcüstanla sərhəddə erməni tırlarını saxlayıb buraxmır. Bunun səbəbləri haqqında isə əlavə məlumat verilmir. Ötən həftə dövlət başçısının sərəncamı ilə Sukarın prezidenti Rövnəq Abdullayev vəzifəsindən azad edilərək İqtisadiyyat Nazirinin müavini təyin olundu. Yeni gündəm Jamas Info'ya istinadən xəbər verir ki, ölkə rəhbərinin digər sərəncamı ilə Sukara Rövşən Nəcəv təyinat aldı. Əldə edilən məlumatlara görə bu həftənin əvvəlindən etibarən Sukarda yoxlamalar başlayıb. Yoxlamalara Rövşən Nəcəfin birbaşa nəzarət etdiyi və onun təlimatı ilə başladıldığı deyilir. Qeyd edilir ki, dövlət şirkətinin indiyə qədər yaranmış borcları həddindən artıq yüksək rəqəmlərlə ifadə olunur və bunun yaranma səbəbləri araşdırılır. Daxil olan məlumatlarda deyilir ki, yoxlamanın digər səbəbi isə Sukarda korrupsiya hallarının aşkarlanması da. Daha doğrusu Rövnəq Abdullayev və onun komandasına müxtəlif yollarla əldə etdikləri qazancların da dəqiqləşdirilməsi nəzərdə tutulub. Daxil olan digər məlumata görə isə Rövnəq Abdullayevin dayısı oğlu xaricdə neft satışı ilə məşğul olan əsas fiqurlardan biri Anar Əliyev də Bakıya çağırılıb. İddialara görə onun fəaliyyətinin ayrıca yoxlanılması nəzərdə tutulub. Buna səbəb də Anar Əliyevin rəhbər olduğu şirkətin fəaliyyətində Sukarın yeni rəhbərliyi üçün şübhəli məqamlar yaranıb. Elə Anar Əliyevi Bakıya dəvət etməkdə məqsəd də odur ki, həmin şübhəli məqamları dəqiqləşdirsinlər. Gələn bir başqa xəbərdə isə deyilir ki, Rövşən Nəcəfi bir sıra qadr dəyişikliyinə getməyə də qərarlaşdırıb. Yaxın vaxtlarda Sukarda mühüm postların rəhbərlərinin yeniləri ilə əvəzlənəcəyi gözlənilir. Bundan başqa idarələrə rəhbərlərin də yerini yeni kadrların tutacağı deyilir. Hələlik şirkətdə maliyyə yoxlamaları getməz səbəbindən bu prosesin bir qədər yubanacağı gözlənilir. Pandemiyadan sonra yaranan qlobal inflyasiya ölkəmizdə də təsirsiz ötüşmədi. Qiymət artımı və inflyasiyanın təsirlərini aradan qaldırmaq üçün ölkəmizdə geniş sosial tədbirlər həyata keçirilir. Hökumət tərəfindən sahibkarlara yeni güzəşlər də tədbiq edilə bilər. Artıq bununla bağlı bir neçə məsələ müzakirəyə çıxarılıb. Ekspertlərin sözlərinə görə, güzəşlərin tədbiq edilməsi istehsalı genişləndirilməklə yanaşı, qiymətlərin də inməsinə töhfə verə bilər. Sahibkarlar üçün güzəşli kredit və faiz subsidiyası mexanizmi yaradıla bilər. Bu məsələ Başnazir Ələsadovun sədrliyi ilə keçirilən İqtisadi Şuranın növbəti iclasında müzakirə edilib. İqtisadçı ekspert Xalid Kərimli deyir ki, qlobal miqyasda pandemiyadan sonra yaranan inflyasiya Azərbaycanın istehlak bazarına da təsir göstərib. Biznes subyektlərinə müəyyən güzəşlər tətbiq etməklə istehsalı genişləndirmək mümkündür. Xalid Kərimli deyir ki, atılan addımlar inflyasiyanın yumşalmasına hesablanıb.
onun sözlərinə görə daxili bazarda süni qiymət artım üzərində monitoringin gücləndirilməsi, yüksək idxal inflyasiyasının məhdudlaşdırılması qiymət artımının qarşısını ala bilər. İqtisadçı ekspert əlavə edib ki, negativ təsirləri aradan qaldırmaq üçün dövlət tərəfindən geniş sosial dəstək tədbirləri həyata keçirilir. Qeyd edək ki, iclasda sosial dəstək tədbirlərinin davam etdirilməsi zərurət olduğu təqdirdə özünə məşğulluq və haqqı ödənilən ictimai işlər proqramının əhatə dairəsinin daha da genişləndirilməsi barədə geniş müzakirələr aparılıb və müvafiq tapşırıqlar verilib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Rusiya Prezidenti Vladimir Putinlə yaxın müddətdə telefon əlaqəsi yaratmağı düşünür. Bu barədə Türkiyə Prezidentinin rəsmi nümayəndəsi İbrahim Kalın deyib. O bildirib ki, Ərdoğan Putinlə Ukrayna ətrafındakı vəziyyəti müzakirə etmək istəyir. Rusiya və Ukrayna rəhbərliyinin görüşünün təşkil edilməsi ilə bağlı prezidentimizin təklifi krizisdən çıxmaq üçün ən vacib və konkret təklifdir. Sözü gedən görüşü təşkil etməklə bağlı prezidentimizin cəhdləri davam edir. Ukraynaya səfər zamanı prezident Vladimir Zelenski ilə bunu müzakirə etdi. Həmçinin bu məsələni cənab Putinlə də danışıb. Yaxın vaxtlarda Putinə daha bir telefon danışı olacaq və bu məsələ bir daha qaldırılacaq. Kalın vurğulayıb ki, Türkiyə rəsmiləri Rusiyalı həmkarları ilə əlaqəlidirlər və Putinin Türkiyə səfərinin hazırlıq prosesini davam etdirirlər. Deputat Cavanşir Feyziyev Facebook səhifəsində Fransa parlamentinin deputatı Natali Gulenin Xocalı soyqırımı ilə əlaqədar çıxışını yayımlayıb. Fransa senatında Normandiyanı təmsil edən senator Natali Gule Xocalı soyqırımının 30-cu il dönümü ilə bağlı video müraciətində belə deyib. Bugünkü ismarıcımı Azərbaycan xalqına və 1992-ci ilin 26 fevralında baş vermiş Xocalı qətliamının qurbanlarının ailələrini ünvanlamaq istəyirəm. Məqsədim Xocalıya ədalət tələb etməkdir. Azərbaycan ərazilərinin işğaldan azad olunması nəticəsində yaranmış bugünkü siyasi reallıq şəraitində keçən il olduğu kimi bu ildə Xocalı qurbanlarını bir daha yad etmək olduqca vacibdir. Mən öz doğma torpaqlarına qayıdan ailələrə ən xoş arzularımı bildirərək onlara əmin amanlığa və xüsusilə ədalətə qovuşmağı arzuluyuram. Hesab edirəm ki, ədalətli bərpa etmək üçün müvafiq bir prosesə ehtiyac var ki, bu da Beynəlxalq Cinayət Tribunalı ola bilər. Bütün hallarda mənim üçün yalnız bir həqiqət var. Qarabağ Azərbaycandır. Bilirəm ki, siz Fransanın bu məsələlərdə Ermənistanın tərəfində durması haqqında çox eşidirsiniz. Amma buna baxmayaraq mənim mövqeyim bir mənalıdır. Mən Azərbaycanın dostuyam, həmişə dost olaraq qalacağım və Xocalıya ədalət tələb edirəm. Rusiya lideri Putin o qədər dərinə gedib ki, artıq istənilən addım ağır itkilər vermək riski yaralır. Bunu politoloq Ərəstun Orucuğlu deyib. Ekspert Rusiya-Ukrayna gərginliyi ətrafındakı son gəlişmələrə diqqət çəkib. Putin öz absurd iddiaları ilə Ukrayna prosesində həm özünü, həm də ölkəsini dalana dirədi. Elə bir situasiya yaranıb ki, ondan istər müharibə, istərsə də sülh yolu ilə çıxmaq Rusiya üçün uduzmaq deməkdir. İndiki məqamda uduzmaq isə öz növbəsində dünyanın yeni geosiyasi konstruksiyasının yaradılmasından kənarda qalmaqda. Kimsə ölkə daxilində bunu Putinə bağışlayan deyil. Bir sözlə, Putinin şəxsi hakimiyyətinin taliyi tükdən asılıdır. Belə nəticə gözlənən idi, çünki əvvəlcədən də qərbin Rusiyanı tələyə çəkdiyi aydın görünürdü. Amma tələ də sadə tələ deyildi. Ona görə ki, Moskvanın yaratdığı separatçı qurumlar təkcə Ukrayna yox, elə Rusiyanın özü üçün də minalanmış sahə idi. Yeganə sual bu idi ki, həmin sahəyə birinci kim ayağını basacaq? Bunu edən də Rusiyanın özü oldu. İndi vəziyyət təxminən belədir. Putin o qədər dərinə gedib ki, artıq istənilən addım ağır itkilər vermək riski yaradır. Ərəstun Oruçlu Rusiya üçün seçim imkanlarının da məhdud olduğunu bildirib. Seçim imkanı da geniş deyil. Ya davam edərək daha dərinə getmək, ya da çabalayaraq geriyə çıxmağa cəhd etmək. Hər iki halda batmaq təhlükəsi realdır. Separatçı rejimlər vasitəsilə ölkələri təhdid siyasətinin bumerangı artıq geriyə kurs götürüb. İndi əsas məsələ zamanında ondan yayına bilməkdir. Bu isə ölkə ilk növbədə çeviklik tələb edir. Ukrayna sərhədinə yaxınlaşan rus qoşunlarında gözdən qaçmayacaq bir detal var.
tank karvanının fotolarının gösterildiği yerlerden birinde Ukrayna sərhədinə təxminən 25 kilometr qalır. Konkret az xarici media istinadən xəbər verir ki, Ukraynanın şimal, şərq və cənub cəbhələrindən təxminən 150 min əsgərli əhatəyə alan Rusiya getdikcə sərhəd xəttinə yaxınlaşır. Sərhəddən gələn son foto və görüntülərdəki bir işarə isə diqqətdən qaçmayıb. Rus analitik Rob Lenin göstərdiyi işarəsi qısa müddət içində böyük səs-küy yaradıb. Sərhədə doğru irəliləyən nəhəng tank karvanlarında və digər zirehli maşınlarda görünən işarəsinin nə mənanı verdiyi maraqlıdır. Çünki işarəli hərbi qüvvələrə verilən vəzifə hələlik sirrini qoruyub. Hərbi qüvvələrin bir-birini tanıması üçün bənzər işarələr daşıdığı məlumdur. İctimai mediada sərfi ilə Ukrayna lideri Vladimir Zelenskiyə mesaj verildiyi istiqamətində şərhlər yer alıb. Donbasdan gələn son görüntülərdə Rus ordusuna aid hərbçilərin artdığını göstərir. Ekspertlər Rusiyanın bu gecə və ya önümüzdəki günlərdə hücuma başlaya biləcəyini söylüyor.